Salam izləyicilərimiz, xoş gördük sizlərin hər birini. Sizlər üçün Binə qəsəbəsində İmam Həsən Məscid küçəsində şəxsi gözəl bir həyət evinin inşallah çəkilişini sizlər üçün hazırlayacaq dəyərli izləyicilərimiz. Həyətinə rahatlıqla iki maşın daxil olur. Tam təmirli, yaşayışlı və əşyalı satılır dəyərli izləyicilərimiz. Evimizin bütün kommunalları, şirin suyu, qazı, işığı qiymətə daxildir. Qaz, su hamısı yerində dəyərli izləyicilərimiz. Evimizin deməli, sağ-sol hissəsində və arxa hissəsində yeri var. Metr yarım arxasında, metr yarım sağ-sol hissələrində yeri var. Keçən zirzəmisinə özləri üçün belə bir zirzəmi düzəldiblər dəyərli izləyicilərimiz. Yəni quru, nəmlik deyiləsi bir şey yoxdur. Keçəcək indi isə evin iç hissəsindən də tanış olacaq. Buyurun. Bəli, evimizə daxil olduq dəyərli izləyicilərimiz. 2 metr 40 santi, 50 santi xolumuzun enidir. Geniş bir xolumuzdur. İlk öncə sanitar hamamla tanış olacağıq. Belə bir geniş, böyük sanuzel hamamı göründüyü kimi evimiz əşyalı satılır dəyərli izləyicilərimiz. Yəni bəzi əşyalar çıxacaq. Ola bilsin ki, xaladenlik çıxılsın, yüngül bəzi əşyalar çıxacaq. Geniş, gözəl mətbəxidir. Keçəcəyik. Yataq otaqları ilə tanış olacağıq. Yəni evimizin içində gördüyümüz mebellər qiymətə daxildir. Buyurun. Bir dənə belə gözəl yataq otağı. Yataq otaqları həqiqətən də çox genişdir. Gördüyümüz əşyalar qeyd etdiyimiz kimi qiymətə daxildir. İkinci bir yataq otağı ilə tanış olağım. Otaqları çox genişdir. Sonda evimizin belə bir gözəl zalı, qonaq otağıdır. Qiymət 79 minə deyilir. Real alıcı ilə qiymətində razılaşmaq mümkündür. Zalımızı, qonaq otağını ətraflı çəkək. Yəni bütün gördüyümüz əşyalar qiymətə daxildir. Qiymətində endirim olunacaq. Əlaqə nömrələri ilə əlaqə saxlayın. Allah alana, satana da xeyir versin.